Xocavənddə işğaldan azad olunan ərazilərə qanunsuz keçən şəxslər saxlanıb. Xocavənd rayon polis şöbəsinin əməkdaşları tərəfindən həyata keçirilən növbəti tədbirlər zamanı rayon ərazisinə qanunsuz daxil olan 4 nəfərin beynəlxalq Beyləqan rayon sakinləri Turqut Əsədov, Fərid Məmmədzadə, Əli Məmişov və Rusiya vətəndaşı Muhammed Abdullayev olduğu müəyyənləşib. Həmin şəxslər 10 sutka inzibati qaydada həbs edilib.